Salam, hər vaxtınız xeyirli olsun əziz müəllimlər. Deməli, 23 iyun İbtidai sinif təkrar sertifikasiya suallarının ikinci hissəsi ilə videomuza davam edirik. Deməli, ikinci hissənin birinci sualı belədir. 2x plus 5 vurulsun 5 böyükdür 185 olarsa, x-in ala biləcəyi ən kiçik ədədin 3 mislini tapın. Deməli, adi bir tənlik kimi görsək bunu, əslində buradakı böyükdür işarəsinin yerinə biz bərabər işarəsi qoysaq əgər, bu formada tənlik alınacaq. Deməli, 2x plus 5 mötərizə içində vurulsun 5 böyükdür 185. Biz normal tənlikdə nə edirdik? Sanki bu böyükdür işarəsini bərabər kimi düşünsək, 2x plus 5 qalırdı yerində. Böyükdür işarəsini yazırdıq. 185-i 5-ə bölürdük. 185-in içində 18-in içində 5 3 dəfə, 35-in içində 5 7 dəfə. Deməli, 37-yə bərabərdir. Sonra nə edirdik? Məsələn, burada böyükdür işarəsinin yerinə yenə də deyirəm, bərabər işarəsi olsaydı nə edərdiksə, eyni qaydada bu formada yazırıq. 2x qalır yerində, böyükdür. 37-dən 5 çıxıram, qalır 32. X-in də qiyməti olur 16-ya bərabər. Əslində x-in qiyməti 16-ya bərabər olmur. Sadəcə olaraq işarəsini əgər qoysaq, x böyükdür 16-dan. Bu formada yazılmalıdır. Əgər x 16-dan böyükdürsə, deməli x-in qiyməti, ən kiçik qiyməti neçə ola bilər? X-in ən kiçik qiyməti 17-yə bərabər ola bilər. 16-dan böyük bir ədəd alınmalıdır. 16-dan böyük ən kiçik ədədim isə 17-dir. 17-nin məndən 3 mislini istəyir. Bu da verir 51-ə bərabər. Cavabım oldu birinci sualda 51. İkinci suala baxırıq. İkinci sualda deyir, qutuda 13 bucaq, 15 dairə və 7 düzbucaqlı var. Təsadüfi seçilən fiqurun dairə olma ehtimalını tapın. Ehtimal məsələsidir. Dairə yerinə, fiqurlar yerinə başqa bir, məsələn, başqa bir anlayış da yaza bilərdi. Fərqi yoxdur, hər biri ehtimal nəzərdə tutulur. Qutuda deyir 13 bucaq, 15 dairə, 7 düzbucaqlı var. Gəlin baxaq görək. Mümkün halların sayı, yəni qutuda olan bütün fiqurların sayı nə qədərdir? 10, 15 və 7. 10 ilə 15, 25, 25-in üstünə 7 gəldim, 32-yə bərabərdir. Mümkün halların sayı bilirik ki, məxrəcə yazılırdı, 32. Daha sonra nə istəyir? Dairə olma ehtimalını istəyir. Baxıram ki, 15 dənə dairə var. Ona görə 15-i yazıram bura. Cavabım oldu 32-də 15. Əgər qutudan dairə olma ehtimalını tapsam 32-də 15-dir. Düzbucaqlı olma ehtimalını tapsam 32-də 7-dir. Üçbucaq olma ehtimalını tapsam 32-də 10-dur. Hansı ixtisar gedirsə onu ixtisar eləyirik. İxtisar getməyənləri isə bu formada saxlamış oluruq. Cavabımız oldu 32-də 15. Üçüncü suala baxırıq. Uzunluğu 24 sm, eyni isə bunun 8-ə 5 hissəsinə bərabər olan düzbucaqlının sahəsini tapın. Uzunluq və en söhbət gedir və düzbucaqlıdır. Uzunluğu 24-dür. Eni bunun 8-ə 5 hissəsi deyirsə, 24-ün 8-ə 5-i neçədir? 24-ü 8-ə bölüb 5-ə vururuq. 3, 3, 5-in 15. Deməli, eni də 15-ə bərabərdir. İndi 24-ü sahəni tapmaq üçün edirdik? A vurulsun B. Yəni 24-ü vururam 15-ə. Cavabda verəcək 360 santimetrin kvadratı. Çünki sahə soruşur. Üçüncü sualda cavabım oldu 360-a bərabər. Dördüncü suala baxıram. Dördüncü sualda tənlikdir. Neçə kvadrat desimetr istəyirsə, bütün hər birini desimetrə çevirmiş olacaq. Və biz də bilirik ki, bax burada 9 metr kvadratdır. Desimetr kvadrat və metr kvadrat arasında 100 dəfə fərq var. Düzdürmü? 100 dəfə fərq var. Onun üçün 9 metr kvadratını əslində 900 metr kvadratı kimi, desimetr kvadratı kimi nəzərdə tuturam və üstə gələndə 903 desimetr kvadratı kimi nəzərdə tutulur kvadratı. Daha sonra 12 metri kvadratda çevirsəm desimetrə 12, yanındakı 0, 1200 və 9 da gələndə üzərinə 1209. 1209. İndi desimetrin kvadratı. Əgər burada birinci toplanan, ikinci toplanan və cəm verilibsə, birinci toplanan tapmaq üçün
cəmdən ikinci toplananı çıxmalıyam. Yəni 1209-dan çıxmalıyam 903-ünü. 9-dan 3 6 qaldı. 0, 12-dən 9 çıxanda 3 qalmış olacaq. 306 desimetrin kvadratına bərabərdir. Cavabım oldu 4-cü sualda 306 desimetr kvadrata bərabər. 5-ci sualda deyir həftədə 3 dəfə və hər dəfə 1 saat 20 dəqiqə idmanla məşğul olan idmançı bir həftədə neçə saat idman edir? Elə bir həftəni deyir də, yəni həftədə 3 dəfədir. Həftədə deyəndə bir həftədə nəzərdə tutur. Əgər bir həftədə 3 dəfə idmanla məşğul olursa və hər dəfə 1 saat 20 dəqiqə vaxt sərf edirsə, deməli 1 saat 20 dəqiqədən 3 dənə var da. Ona görə 1 saat 20 dəqiqəni 3-ə vururam. Cavab da eləyir 3 birin 3 saat, bu da 60 dəqiqə. Bu dəqiqəni də saata gətirib çevirsək, ümumilikdə 4 saat, bir həftədə 4 saat idman etmiş olacaq. Cavabım oldu 5-ci sualda 4-ə bərabər. Konfetlə dolu yeşiyin çəkisi 37 kiloqram olur. Yeşiyin yarısı boşaldıqda çəkisi 21 kiloqram olur. Yeşiyin öz çəkisini tapın. Deməli, yeşiyin öz çəkisini tapın deyəndə, bax, burada konfetimiz var, bir də yeşiyi var. Yeşiyin qab su məsələlərində biz demişdik ki, qabın kütləsi dəyişmir. Ona görə də burada da qabın yerinə yeşik yazılır. Yeşiyin də özü bir qabdır da. Ona görə yeşiyi yazıram. Üzərinə gəlirəm, konfetlə dolu qab. Ümumi konfeti çəkisi ümumi dolu olduğu üçün konfet yazıram. Bərabərdir 37 kiloqram. Yeşiyin yarısı boşaldı. Yarısı boşalanda nə qədər qalır? Yarısı qalır da. Düzdür, yeşiyin çəkisi dəyişmədi, amma konfetin çəkisi dəyişdi. Yarısı getdi, yarısı qaldı. Yəni 2də 1-i getdi, 2də 1-i qaldı. Konfet bərabərdir 21. Tərəf-tərəfə çıxsam əgər, yeşiklər ixtisar gedir. Bütöv konfetdən yarı konfeti çıxanda yarı konfet qalır. 2də 1 qalır yəni. Bərabərdir 37-dən də 21 çıxanda 16-ya bərabər olur. İndi belə bir sual çıxır qarşımıza. 2də 1 hissəsi 16 olan ədədim neçədir? Bunu da 16-nı 1-ə bölüb 2-yə vurmalıyıq. Konfetin çəkisi oldu 32-yə bərabər. Aparıb burada yerinə qoyanda, bax burada yerinə qoyuram 32 yazıram, amma ümumilikdə 37 kiloqram idi. Deməli, yeşiyimin çəkisi 5 kiloqrama bərabərdir. Elə məndən yeşiyin öz çəkisini istədiyi üçün yeşiyin öz çəkisi 5 kiloqrama, cavabım oldu 5 kiloqrama bərabər. 6-cı sualda cavab 5-dir. 7-yə baxırıq. 6 litr 380 millidən çıxıb x-nə bərabər olub 4 litr 940 milli ifadəsini həll edin. Hər birini millilitrə çevirək. Bax, 6 litr ümumilikdə olur 6380 milli. Çıxılsın x bərabərdir 4940 milli. İndi burada azalan var, çıxılan var, bir də fərq var, düzdürmü? Çıxılanı tapmaq üçün azalandan fərqi çıxmalıyam. Ona görə də 6380-dən çıxacam 4940-ına. 0, 4, 4 və 1 milli. Deməli, doğru cavabım oldu 1440 milliyə bərabər. Siz istəsəniz 6 litr 380 millidən çıxın 4 litr 940 millisini, amma burada millinin altından millini çıxmaq üçün 380-dən 940 çıxa bilmədiyi üçün buradakı 6-nın 1 litrini alıb verirsiniz bura, olur 1380 litr. Burada da 5 qalır. Bunlar biraz qarışıq məsələdir, amma bu formada hər birini milliyə çevirsəniz daha sadə yolla tapmış olacaqsınız. 8-ci sual. 77630 ədədini minliklərə qədər yuvarlaqlaşdırın və əvvəlki ədədlə yeni ədədin fərqini tapın. 77630 milliyə qədər deyirsə sayıram. Təklik, onluq, yüzlük, minlik. Altından xətt çəkirəm. Yuvarlaqlaşdırmada isə biz nə deyirdik? İşarə etdiyimiz ədədin qarşısındakı ədəd, bu tərəfdən qarşısındakı ədəd. Əgər 5 və 5-dən üzü yuxarıdırsa, ədədi bir vahid artıracaq, digərlərini sıfıra çevirəcək. Yəni 7 olacaq 8, digərləri sıfıra çevrilir. 7-nin əvvəlkinə bir təsiri yoxdur. 7-nin sonrakına baxarıq biz. Deməli, 78.000 alındı. Əvvəlki ədədim neçə idi? 77.630 idi. Bu zaman neyirəm? 0 fərqini istəyir. 10-dan 3-ün çıxdım 7, 9-dan 6 çıxdım 3, 7-dən 7 çıxdım
heç nə qalmadı. Burada da heç nə qalmadı. 370, yəni əvvəlki ədədlə yeni ədədin fərqi 370-ə bərabər oldu. 9-cu sual. Eni 110 metr, uzunluğu 150 metr olan düzbucaqlının sahəsini tapın. Deyirəm, S bərabərdir A vurulsun B. Yəni, S bərabərdir 110 vurulsun 150. Bunun da cavabı verir 16.500 metrin kvadrat. Doğru cavabım oldu 16.500. 10-cu suala baxırıq. Eyni ilə bərabərsizlikdir burada da. Gördüyünüz kimi sanki bərabərsizliyi bir bərabər kimi düşünün. Bu işarəni bir bərabər kimi düşünün və hesablayın. Misalımızın özü belədir. 463 çıxılsın 251 böyükdür 4A üstə gəlinsin 3. İndi bunu hesablasaq, baxın buradakı ədədi hesablasaq 463-dən 251 çıxanda 212 qalır, böyükdür 4A üstə gəlinsin 3. İndi burada baxırıq ki, hər bir tərəfdə üstə gəlinsin, bax bu tərəfdə üstə gəlinsin 3 var deyə, bu tərəfdən də üstə gəlsin 3-ü çıxmalıyam ki, buradakı 3 ləğv olunsun. Yəni, nə demək istəyirəm? Buradan da 3 çıxmalıyam, buradan da 3 çıxmalıyam. 212-dən 3 çıxanda 209 qalır, böyükdür. 4A üstə gəlsin 3-dürsə, bu mənfi 3-lə müsbət 3 gedir, qalır 4A. İndi burada da hər tərəfi 4-ə bölsəm, burada qalır A, burada isə 209-u 4-ə böləndə qalıq düşür. Yəni, 52 tam %25 qalır. Buna biz 52 və qalıq deyirik də. A-nın onda mümkün qiyməti, yəni A-nın ən kiçik qiyməti 52-nin özünə bərabər olur. Deyir, A-nın ala biləcəyi ən böyük natural qiyməti tapın. A-nın ala biləcəyi ən böyük natural qiymət 52-nin ilə özünə bərabərdir. Çünki 52-dən böyük burada əgər 52 qalıqdırsa, burada da 52-nin özü qalmalıdır. 11-ci sual. Fərq çıxılanlar 3 dəfə deyib böyükdür. Deməli, azalanımız var, çıxılanımız var, bir də fərqimiz var. Çıxılan fərq və azalanın birlikdə cəmi 240-dır. Açar məqamı bizə burada deyir. Hər üçünün birlikdə toplasam cəmi 240 verər. Mən də qayda olaraq bilirəm ki, azalan, çıxılan və fərqin cəmi 240-dırsa, 240-ın yarısı ilə azalanın özünə bərabərdir. Yəni, 240-ın yarısı nədir? 120. 120-nin azalanımız olur, çıxılsın. Deyir, fərq çıxılandan 3 dəfə böyükdür. Deməli, fərq 3x-dir, çıxılanda x-dir. Yəni, x bərabərdir 3x. Buradan 120 qalır yerində, bərabərdir 3x. Buradakı mənfi x bərabərliyin sağ tərəfinə keçində müsbətə çevrildiyi üçün 4x-ə bərabər olur. X-in də qiyməti olur 30. 30 nədir? Bizim çıxılanımızdır. Amma fərqi istəyir. 30 vurulsun 3 dəfə böyükdür axı. 3 bərabərdir 90. Cavabım oldu 90-a bərabər. 12. Bağın ümumi sahəsi 196 metr kvadratıdır. Bağın 1/4 hissəsində kvadrat formalı meyvə bağı salınıb. Həmin kvadrat formalı meyvə bağının ətrafını hasarlamaq üçün neçə metr hasar lazımdır? Elə təsəvvür et ki, bizə deyir ki, həmin o kvadratın perimetrini tapın. Yəni, o hasarlamaq deyiləndə bütün tərəflər hasarlandığı üçün, onun üçün bizə də perimetr lazım olmuş olur. Belə bir kvadrat formalı bağdır. Ümumi bağın sahəsi 196, bağın 1/4-nə, sanki 4 yerə bölünüb və buradakı bir hissəyə kvadrat formalı meyvə bağı salınıb. Həmin kvadrat formalı meyvə bağın bizdən perimetrini istəyir. Əgər 196-nın 4-dən 1-i 49-a bərabərdirsə, deməli bu hissənin sahəsi 49-dur. Və sahəsi 49 olan hansı ədədimiz var ki, eyni ədədə vuranda 49 versin? Təbii ki, 7-ni 7-yə vuranda 49 verir. Belə bir kvadratın əgər tərəfi 7-dirsə, bunun hasarlamaq üçün, yəni perimetrini tapmaq üçün 7-ni 4 dənə tərəf olduğu üçün 4-ə vururam, 28-ə bərabər olur. Cavabım oldu 28. 13-cü sual. Sürətləri fərqi 15 km/saat olan iki avtomobil A və B məntəqələrindən eyni anda və qarşı-qarşıya yola düşdü. Eyni anda qarşı-qarşıya yola düşübsə, buradakı eynisi çaşdırmasın. Əsas məsələ budur, qarşı-qarşıya. Çünki qarşı-qarşıya və əks istiqamətli hərəkətlərdə sürətlər toplanılırdı. Eyni istiqamətli hərəkətlərdə sürətlər çıxılırdı.
Amma burada eyni istiqamət demir. Eyni anda və qarşı-qarşıya dediyi üçün toplanılacaq. Sürət maşının birinin sürəti x-dir, digərinin sürəti x plus 15 deyək. X minus 15 də deyə bilərsiniz, amma fərqi yoxdur. X plus 15 deyək və digər maşın x isə, yəni V1 kimi düşün, bu da V2-dir. Bunları saat neçə? 3 saat. 3 saat hərəkət edir və 675 kilometr aralarındakı məsafə olur. İndi buradan 2x plus 15 bərabərdir. 675-i 3-ə böləndə 2, 2 və 15-in içində 3, 5 dəfə. 225. 2x bərabərdir. 225-dən 15-i çıxanda 200 10-a bərabər olur. Buradan da x-in qiyməti olur 105. X-in qiyməti 105-dir. Mənə də deyir ki, sürəti az olan avtomobilin sürətini tap. Sürəti ilə az olanı tapdım. Mən x bərabərdir 105 olan sürəti az olan avtomobilin sürətidir. Çox olanı desəydi, x-in üzərinə bir 15 də gələrdim. Yəni 105-in üzərinə bir 15 də gələrdim. Sürəti çox olanı tapardım. Amma mənə az dediyi üçün elə mənim cavabım 105-ə bərabər olacaq. 14-cü sualda deyir, 14 metr 8 santimetrdən çıxıram x millimetrini, bərabərli 140 millimetr ifadəsini həll edin. Bax, millimetr və sonda da bizdən millimetr istəyir. 14 metri mən millimetrə çevirmək üçün bilirik ki, millimetr, santimetr, desimetr və metr olanda hər birinin arasında 10 dəfə fərq var. Və metrdən millimetrə keçid etmək üçün minə vurmalıyam. Yəni 14-ü minə vurdum 14.000, 8 santimetri də millimetrə çevirsəm 8-i 10-a vuracam 80. Oldu 14.080 millimetr. 14.080 millimetrdən çıxmalıyam 140-ını ki, mən buradakı x-in cavabını tapam. 0, 4, 9, 3, 1. 13.940 millimetr. Azalan, çıxılan fərq. Çıxılan tapmaq üçün azalandan fərqi çıxmaq lazım idi. 15-ci sual və sonuncu sual. Tənliyi həll edin deyir. Bax, 2x bölünsün 24, vurulsun 3 bərabər 18 vurulsun 2. 18 vurulsun 2-ni biz necə yazırıq? Elə cavabını yazırıq 36. Buradan 2x bölünsün 24 bərabərdir. 36-nı 3-ə vurdum. 3-ə böldüm daha doğrusu. 36. 36-nı 3-ə böldüm 12. İndi 2x bərabərdir. 12-ni 24-ə vuranda neçə elədi? 288. Buradan da x-i tapanda 2-ni 2-yə böldüm 1, 8-i 2-yə 4 və 4. 144-ə bərabər oldu. Cavabım oldu. Tənliyimizdə x-in cavabı 144. Belə əziz müəllimlər, təkrar sertifikasiya suallarının da sonuna gəldik. Artıq növbəti dəfə MIQ sualları ilə videolarımıza davam eləyəcəyik. Sağ olun.